Salam hörmətli YouTube və TikTok izləyiciləri, sizləri yenidən xoş gördük. Bura Gəncə şəhəridir. Gəncə şəhərində Məhsəti qəsəbəsində, yəni Seviş qəsəbəsində bir sot torpaqda bir zal, iki otaq olan bax belə bir həyət evi satılır. Qiyməti 25 min manatdır. Qiymətində mütləq razılaşma olmalıdır. Hal-hazırda hamamını görürsünüz. Kolonka sistemidir. Bir tonluq su bakı var, darvazası var. Rahat halda, yəni sərbəst halda maşın daxil olur. Lekkovoy maşınlar eni çünki 3,5 metrdir. Bura isə zalıdır. Zalın ölçüsü 4-ün 3 yarımadır. Bax bu cürdür. Necə görürsünüz bu cürdə var. Sənədi şahidətnamədir. Yəni bu şahidətnamə əsasında çıxarış çıxartmaq çox asandır. Bax bura isə otaqlardan biridir. Bu otağın ölçüsü 4-ün 3-ədir. Yenidən mən sizə otağını bax ölçünü deyirəm, ölçünü deyirəm. Ola bilsin videoda bir balaca böyük görsənir, ancaq xahiş edirəm ölçülərə nəzər yetirin. Yəni nəzər yetirin dedikdə ölçülərin əsas götürün. Bax burası isə koridorudur. Bu koridorun da uzunluğu bax bu otağın uzunluğu qədərdir. Hardasa 4 yarımdır. İnsan mətbəxinə keçirəm. Seviş qəsəbəsində, yəni Məsəti qəsəbəsində yerləşir. Çox yaxınlıqdan 2 ədəd marşrut işləyir. Bura isə mətbəxidir. Mətbəxin ölçüsü 4 yarımın 3-ədir. Mətbəx mebeli evdə qalacaq. Bax, mətbəx mebelini yenidən mən sizə göstərirəm. İndi isə ikinci otağa keçirəm. İkinci otağın ölçüsü 4-ün 4-ədir. Təmirini görmək mümkündür. Bax, bu cürdür. Necə görürsünüz, bu cür də var. Qiyməti 25 min manatdır. Qiymətində mütləq razılaşma olmalıdır. Bu otağın deməli ölçüsü 4-ün 4-ədir. Bax belə. Sizlərə uğurlar.